Xəbərmi YouTube kanalının daimi izləyiciləri, hər birinizi salamlayıram. Kanala abunə olub, videoları bəyənməyi unutmayın. Bloger qızı Nəzrin Nəcəfova xalq artisti Mələkxanım Əyyubova ilə bağlı paylaşım edib. Müsavat.com xəbər verir ki, o anasını Müəllimlər Günü münasibətilə təbrik edib. Canım anam, sənin timsalında bütün müəllimlərin gününü təbrik edirəm. Hər zaman ən sevilən, əziz, mehriban müəllimə olaraq qalasan, necə ki varsan, deyə o qeyd edib. Qeyd edək ki, Nəzrin müğənni Mərdan Kazımovla evlidir.